Daxili İşlər Nazirliyinin rəsmisinin sözlərinə görə hadisəni törədən şəxsin evində axtarışda həyata keçirilib. Axtarışın ilkin səbəbi müxəttir vasitələrinin qanunsuz dövriyyəsi ilə bağlıdır. Ona görə də indiki halda bu şəxsin Parisdə baş verən hücum arasında bağlılığını söyləmək olmaz, deyə Brande bildirib. Daha sonra Paris Dad göstərisi Fransa paytaxtında polislərə hücum edən şəxsin adını açıqlayıb. Onun 39 yaşlı Kərim Şarfi olduğu bildirilir. Parisin dadistanı François Molin deyib ki, Şarfi əvvəllər 4 dəfə cinayət məsuliyyətinə cəlb edilib. Qeyd edək ki, ötən gecə Parisin mərkəzində silahlı olay yaşanıb. Nəticədə bir polis həlak olub, daha bir polis yaralanıb. Hadisəni törədən şəxslərdən biri atışmada öldürülüb, biri isə qaçıb. Daiş terror qruplaşması Parisdəki atışmaya görə məsuliyyəti öz üzərinə götürüb.